la szczepionka. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva əvvəlcə Milli Olimpiya Komitəsinin inzibati binasının foyesində təşkil olunan sərgiyə baxdılar. Sərgidə ölkəmizin idman həyatını, Azərbaycan idmançılarının müxtəlif beynəlxalq yarışlarda əldə etdiyi nailiyyətləri, həmçinin yeniyetmələrin Singapurda keçirilən birinci Olimpiya oyunlarında idmançılarımızın qazandığı uğurları əks etdirən foto şəkillər nümayiş olunurdu. İdmançıları 2010-cu ildə qazanılan qələbələr münasibəti ilə təbrik edən Prezident İlham Əliyev bu il Azərbaycanın idman aləmində mühüm uğurların qazanıldığını bildirdi. İdmanın inkişafı Azərbaycanda reallıqdır. İldən ilə bu sahədə uğurlar artır, gənc nəsil yetişir deyən dövlət başçısı, idmançılarımızın beynəlxalq yarışlarda ölkəmizi uğurla təmsil etdiyini qeyd etdi. Bildirdi ki, bugün Azərbaycan dünyada idman dövləti kimi tanınır. Ölkəmiz beynəlxalq olimpiya hərəkatında fəal iştirak edir. Azərbaycanda beynəlxalq yarışların keçirilməsi artıq adi hala çevrilib. Dövlət başçısı 2010-cu ildə idmançılarımızın Azərbaycana beynəlxalq yarışlardan xeyli medal gətirdiyini də diqqətə çatdırdı. 2010-cu ildə bizim idmançılarımız müxtəlif beynəlxalq yarışlarda 675 medal qazanmışlar ki, onlardan 206 medalı olimpiya idman növləri üzrə qazanılmış medallardır. Bizim idmançılarımız müxtəlif yarışlarda olimpiya və qeyri-olimpiya idmanlar növü üzrə ölkəmizi şərəflə təmsil ediblər və Azərbaycanın idman şöhrətini qaldırıblar. İdmanda qazanılan qələbələr ölkənin qələbəsidir, deyən Prezident İlham Əliyev, bu il yeniyetmələrin Singapurda keçirilən birinci olimpiya oyunlarında gənc idmançılarımızın uğurla iştirak etdiyini bildirdi. Qeyd etdi ki, bu yarışda Azərbaycan idmançıları 204 ölkə arasında 11-ci olublar. Bu da ölkəmizdə idmanın inkişafına göstərilən diqqətdən xəbər verir. 2010-cu ildə Azərbaycanda idmanın maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində də mühüm addımların atıldığını deyən Prezident İlham Əliyev, bu il ölkədə 4 olimpiya idman kompleksinin istismara verildiyini, idman təlim mərkəzinin yaradıldığını, Mingəçevirdə beynəlxalq avar çəkmə bazasının yenidən fəaliyyətə başladığını, bu prosesin 2011-ci ildə də davam etdiriləcəyini bildirdi. Qeyd etdi ki, qarşıda 11 olimpiya idman mərkəzinin tikintisi nəzərdə tutulur. Gələn isə onlardan bir neçəsi istifadəyə veriləcək. Dövlət başçısı idmanla məşğul olan qurumların bu il fəal işlədiyini, hamının vahid məqsədə qulluq etdiyini dedi. İdman sadəcə qazanılan medalların sayı ilə ölçülməməlidir. İdman ictimai-siyasi həyatda və beynəlxalq münasibətlərdə mühüm amildir, deyən Prezident İlham Əliyev, bugün Azərbaycanda gedən inkişafın idmanda əldə edilən uğurlarla üst-üstə düşdüyünü bildirdi. Mən əminəm ki, gələn ildə idmanımız üçün uğurlu il olacaq. Bizim idmançılarımız, yeniyetmələrimiz, gənclərimiz ölkəmizi dünyada layiqətlə təmsil edəcəklər və biz idmançılarla görüşəcəyik, idmançıların qələbələrinə sevinəcəyik və əminəm ki, 2011-ci ili də biz uğurla başa vuracağıq. Prezident İlham Əliyev 2011-ci ildə Bakıda yeni möhtəşəm Olimpiya stadionunun təməlinin qoyulacağını, bununla bağlı artıq layihənin hazırlandığını dedi. Prezident İlham Əliyev bir daha idman ictimaiyyətinin nümayəndələrini qarşıdan gələn bayramlar münasibəti ilə təbrik etdi. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə dövlət başçısına idmançılara göstərdiyi diqqət və qayğıya, həmçinin xoş sözlərinə görə təşəkkürünü bildirdi. Beynəlxalq Hərbi İdman Şurasının üzvü Polkovnik Natiq Əliyev, Beynəlxalq Hərbi İdman Şurasının mükafatını Prezident İlham Əliyevə təqdim etdi. Sonra Prezident İlham Əliyevin sərəncamı ilə müxtəlif fəxri adlarla təltif olunan şəxslərə mükafatlar təqdim olundu. Dövlət başçısı Olimpiya Ordenini də sahiblərinə təqdim etdi. İdmançılardan bir qrupu Milli Olimpiya Komitəsinin Prezidentinin fəxri fərmanları ilə təltif olundu. Daha sonra Prezident İlham Əliyev müxtəlif beynəlxalq yarışlarda fərqlənən, ölkəmizdə idmanın inkişafına töhfə verən idmançıların bir qrupuna yeni mənzillərin orderlərini təqdim etdi. Milli Olimpiya Komitəsinin İcraiyyə Komitəsinin üzvü, Azərbaycan Kitab Cəmiyyətinin sədri Zərifə Salahova idman ictimaiyyəti adından Prezident İlham Əliyevə təşəkkürlərini bildirdi və Heydər Əliyevin Nef Strategiyası miniatür kitabını dövlət başçısına təqdim etdi. Prezident İlham Əliyev bir daha idmançıları təbrik etdi, onlara işlərində uğurlar arzuladı.